Razıyam sizinlə Anar. Təbii ki, son zamanlar müzakirə olunan məsələlərdən biridir. Amma son vaxtlar rəqəmsal platformaların vergiyə cəlb olunması da gündəmdə olan mövzulardandır. TikTok, Media və daha doğrusu Meta və Google kimi beynəlxalq şirkətlərin ölkəmizdə vergi ödəməsi məsələsi həm iqtisadi, həm də sosial baxımdan böyük maraq doğurur. Böyük maraq doğurur. Bugün bu və Milli Məclisdə müzakirə olunan digər məsələlər barədə fikirləri öyrənmək üçün studiyamızın qonağı millət vəkili Elçin Mirzəbəylidir. Biz də sualları məhz ona ünvanlayacağıq, hörmətli tamaşaçılar. Elçin, mən xoş görürük sizi. Xoş gəldiniz. Elçin, elə sizin təklifinizlə başlayaq. Burada Meta, Google və TikTok kimi sosial şəbəkələrin vergiyə cəlb olunması məsələsi. İndi sadə izləyicilərə, auditoriyaya daha aydın olsun deyə burada vergini kim ödəməlidir? Platformalar mı, yoxsa burada vətəndaşların da hər hansı payı ola bilər? Yox, platformalar ödəməlidir. Təbii ki, vətəndaşlara bunun heç bir aidiyyəti yoxdur. Əslində, bu vergi siyasətinin mahiyyətini təşkil edir. Yəni, prinsip etibarilə istənilən insan hər hansı bir sahədən qazanc götürürsə, o sahəyə görə prinsip etibarilə vergi ödəyir. Belə olduğu təqdirdə buradan qazanc götürən şirkətlər nə üçün mahiyyət etibarilə vergi ödəməsinlər? Həm də bu ədalət prinsiplərini mahiyyət etibarilə pozur. Dünyada bununla bağlı çox sayılı praktika var. Nəticə etibarilə onlardan ən uğurlarını da nümunə gətirmək olar. Məsələn, mən daha çox bəyəndiyim və doğru hesab elədiyim Cənubi Koreyada tətbiq olunan praktikadır və burada rəqəmsal vergi ilə bağlı xüsusi bir qanun var və rəqəmsal vergi tətbiq olunur. O vergidən əldə olunan vəsaitlər isə yerli medianın inkişafına yönləndirilir ki, bu da bərabər rəqabət mühitinin formalaşması üçün mühüm faktorlardan biri. Baxın, elə ictimai televiziyanı və radionu nümunə götürək. Burada çox sayılı insanlar çalışır, iş yerləri var və bu real bir fəaliyyət istiqamətidir və nəticə etibarilə bu həm də əmək bazarının formalaşdırılmasında iştirak edən bir təsisatdır nəticə etibarilə. Vergi ödəyirmi? Şübhəsiz ki, ödəyir, yəni ən müxtəlif istiqamətlərdə. Amma xarici bir rəqəmsal platforma Azərbaycandan böyük məbləğdə vəsait götürür. Yəni burada müxtəlif strukturların, eyni zamanda şirkətlərin yayımladığı verdiyi vergilər var. Onların Azərbaycanda hər hansı bir nümayəndəliyi yoxdur. Azərbaycanda iş yeri açmayıblar, iş vermirlər insanlara və buna görə də hər hansı bir vergi ödəmirlər. Bu baxımdan da rəqəmsal vergi ödənişi əslində bu qeyri-bərabər, ədalətsiz bir situasiyanı aradan qaldırmaq üçün vacib məqamlardan biridir. Burada informasiya təhlükəsizliyi ilə bağlı da mühüm aspekt var. Çünki ölkənin informasiya təhlükəsizliyini və bu arenanı mahiyyət etibarilə ölkənin media resursları qoruyur. Yəni, nəticə etibarilə əgər xarici müdaxilələr baş verirsə və xarici təsisatlar ölkənin reklam bazarını faktiki olaraq ələ keçirilirsə, bu yerli təsisatların, yerli media subyektlərinin istər-istəməz büdcəsinə təsir göstərir. Onların fəaliyyətində zəifləmə, geriləmə baş verir. Nəticə etibarilə şübhəsiz bu həm də informasiya təhlükəsizliyi məsələsidir. Qənaətimə görə vacib məqamlardan biridir. Artıq Avropa İttifaqında bununla bağlı bəlli olduğu kimi praktika var. Fransada tətbiq olunur bununla bağlı. Eyni zamanda Avstraliyada da hətta bununla bağlı 2020-ci ildən etibarən müvafiq qanunvericilik haqları tətbiq olunub. Bizə qonşu ölkələrdə var belə bir məqamlar, bizə yaxın, bizə qonşu olan bizə qonşu ölkələrlə bağlı, postsovet məkanı ilə bağlı araşdırma aparmamışam, sözün doğrusu. Amma nəzərə alsaq ki, yəni bu Qafqazda ən böyük iqtisadi paya sahib olan Azərbaycandır. Yəni bir nümunə gətirim deyə, təbii ki, rəqəmlər təxminidir. Əgər il ərzində Azərbaycandan Meta, Google və TikTok üzərindən yayımlanan reklamlara və s. 10 milyon vəsait, ümumiyyətlə 10 milyon vəsait xərclənirsə reklam bazarına, bunun 9 milyonu həmin o şirkətlərə gedir. Yəni vəsaitin əlbəttə böyük bir hissəsi, söhbət 80%lik bir payın xarici deməli ölkələrə getməsindən gedir. Burada həm vergi ödənilmir, həm Azərbaycanda hər hansı bir formada onların öhdəlikləri yoxdur nəticə edir. Bu baxımdan da mənim səsləndirdiyim fikirlərin içərisində həm də bu məqam var idi ki, həmin o şirkətlər öhdəlik götürməlidirlər. Azərbaycanda mütləq nümayəndəlik
açmalıdırlar, iş yerləri yaratmalıdırlar ki, orada Azərbaycan vətəndaşları çalışsınlar və eyni zamanda rəqəmsal vergi ödəməlidirlər. Rəqəmsal vergi mənfəət vergisi və s. deyil. Bu ayrı tamamilə bir vergi növüdür. Nəticə etibarilə, çünki burada yenə deyirəm, ədalət prinsiplərinin qorunmasından gedir. Çünki rəqəmsal platformalarda enerji xərcləri yoxdur və digər kommunal xərcləri yoxdur. Avadanlıq xüsusi alınması üçün ehtiyac duyulmur və s. və ilaxır. Yəni, işçi saxlamağa və s. distant, uzaq məsafədən olaraq çalışmaq da mümkündür. Xüsusi bina saxlamağa ehtiyac yoxdur. Amma digər platformalar, televiziyalar və radiolar nəticə etibarilə bütün bunları etmək məcburiyyətindədir. Həm işçi saxlamaq və s. Baxımdan da Azərbaycanda da onların müvafiq qaydada təmsilçiliyə açılması və Azərbaycan qanunvericiliyi çərçivəsində fəaliyyət göstərməsi vacib məkanlardan biridir. Əslində, virtual məkanla nəticə etibarilə real məkanın heç bir fərqi yoxdur. Sən əgər bazara müdaxilə edirsənsə, informasiya məkanına müdaxilə edirsənsə, sən artıq bu ölkənin qanunlarına tabi olmalısan. Yəni, prinsip etibarilə şübhəsiz. Elçin müəllim, əgər platformalar vergini ödəməkdən imtina etsələr, bu zaman dövlət hansı hüquqi və texniki addımları ata bilər? Əslində, imtina etmək hüquqları yoxdur. Nə üçün? Çünki bununla bağlı artıq praktika var. Yəni, prinsip etibarilə, əgər bunlar digər ölkələrdə, məsələn, Avropa İttifaqının üzv ölkələrdə eyni addımları atırlarsa, Fransada, məsəl üçün, eyni zamanda Avstraliyada, daha öncə nümunə gətirim, Cənubi Koreyada və s. çox sayılı, Singapur, Pribaltika ölkələri çox sayılı, yəni prinsip etibarilə bu gün az qala belə deyək, 80% ölkələrdə eyni praktika tətbiq olunmaqdadır. O zaman Azərbaycanda niyə tətbiq olunmaz? Nəticə etibarilə onların artıq ikili standartlardan yanaşması məhkəmə predmeti ola bilər. O zaman təbii ki, Beynəlxalq İqtisad Məhkəməsi qarşısında məsələ qaldıraraq onların cərimələməsi istiqamətində addımlar atıla bilər ki, bu da artıq beynəlxalq praktikada tətbiq olunub, yəni Avropa İttifaqında. Elçin müəllim, burada başqa bir məqam da aktuallaşır. Siz qeyd etdiniz bütün bu məsələləri təfsilatlı şəkildə nəyə görə labüddür, nəyə görə lazımdır. Maraqlıdır, indi həmin vergilərin yığılması üçün ki, bugünə qədər yığılmayıb, hər hansı bir qanun layihəsi lazımdırmı buna, yoxsa elə onsuz da həyata keçirilmək olur? Şübhəsiz ki, qanun layihəsinin qəbul olunmasına ehtiyac var. Əslində, məsələyə münasibətdə və bu fikirlərin səsləndirilməsi də xüsusilə büdcə müzakirələri zamanı deməli, həm də qanun layihəsinin qanunvericiliyə edilən dəyişikliklər var. Burada təbii ki, həm vergi qanunvericiliyi ilə bağlı dəyişikliklər edilə bilməlidir. Həmçinin eyni zamanda sosial şəbəkələrin media tənzimləyən qanunlarla bağlı edilməlidir. Və yaxud daha öncədən nümunə gətirdiyim kimi, Cənubi Koreyada olduğu kimi ayrıca bir rəqəmsal vergi deməli, qanunu qəbul oluna bilər ki, bütün bu proses onun tərkibinə daxil ola bilər. Təbii, bununla bağlı artıq iş mütəxəssislər tərəfindən həyata keçirilməlidir. Yəni, həm bu bazarda çalışan, həm də eyni zamanda qanunvericilik təşəbbüsü ilə çıxış edən qurumlar tərəfindən. Elçin müəllim, Milli Məclisdə əmək məcəlləsinə təklif olunan dəyişikliklərdən biri də əməyin, belə deyək, məsafədən, yəni distant şəkildə yerinə yetirilməsidir. Bununla bağlı bizim müsahibimizin də çox maraqlı bir fikirləri oldu. Sizin fikriniz ki, Azərbaycanda distant əməyin ümumiyyətlə tətbiqinə ehtiyac varmı və əgər varsa, hansı müsbət nəticələri ola bilər? Əslində, bu mövcud olanın legallaşdırılmasıdır. Azərbaycanda distant əmək var. Xüsusilə də pandemiya dövründə nəticə etibarilə biz bu istiqamətdə addımların atılmasının şahidi olduq. Eyni zamanda rəqəmsal platformalarda çalışanlar və yaxud IT texnoloqlar nəticə etibarilə əksəriyyət evlərindən çalışırlar. Bu əslində həmin o şəxslərin özünün də yəni sahibkar kimi prosesə cəlb edilməsinə xidmət edən faktorlardır. Biz bu adamlar çalışırlar, distant fəaliyyət göstərirlər, amma heç yerdə yoxdurlar nəticə etibarilə. Nə vergi ödəyicisi kimi onların fəaliyyəti nəzərə çarpır, nə faktiki olaraq ümumi əmək bazarında iştirakları ilə bağlı konkret hər hansı bir məlumat var. Təbii ki, bu istiqamətdə də prosesin legallaşdırılması qənaətimə görə vacib şərtlərdən biridir. Yəni, əgər anlayış varsa, nəticə etibarilə qanunvericiliyin borcudur ki,
nəticə həmin o anlayışı qanunvericiliyə gətirsin və legallaşdırsın. Əks təqdirdə biz illegal bir bazarın formalaşdırılması prosesinə təkan vermiş oluruq. Baxımdan atılan addımlar təbii ki, pozitiv, müsbət addımlardır. Bəli, bizim elə müsahibimiz də qeyd edək ki, Vətəndaşların Əmək Hüquqlarının Müdafiəsi Liqasının sədri, bəli, Sahib Məmmədov da bildirdi ki, daha doğrusu bu kimi hallarda onların sığorta məsələsidir, əmək mühafizəsidir, hətta həmkarım Anar qeyd etdi ki, onların sosiallaşmasıdır. Əmək hüquqları qorunmalıdır və s. və ilaxır. Yəni, faktiki olaraq daha öncə də qeyd etdiyim kimi, mövcud olan bir iş bazarı, bir deməli, nəticə etibarilə bir istiqamət qanunvericiliyə gətirilir, daşınır. Bu artıq həmin o sahədə çalışan insanlar üçün digər hüquqların da tətbiq olunmasına imkan yaradır. Yəni, icbari sığorta ilə bağlı olmasan, digər sığorta növləri ilə bağlı olan məsələlərin gündəmə gəlməsinə imkan yaradır. Eşim, elə siz burada olarkən biz başqa bir süjeti birgə sizinlə izlədik və gördük ki, artıq yeni ata olmuş şəxslərə də bu məzuniyyət imkanı veriləcək ödənişli şəkildə. Bu məqamları daha detallı istərdik, aydınlaşdırasınız. Əslində çox müsbət bir addımdır və beynəlxalq praktikada tətbiq olunan bir addımdır. Xüsusilə də bugünkü dövrdə bəlli olduğu kimi ailədə hər iki insan, hər iki şəxs faktiki olaraq məsuliyyət daşıyırlar. İndi ailələrin əksəriyyətində həm kişi, həm qadın çalışır. Faktiki olaraq ailənin büdcəsinin formalaşması prosesində iştirak edirlər. Təbii ki, əgər biz bərabər hüquqlu münasibətlərdən danışırıqsa, bu konstitusiyon hüquqdur, yəni Azərbaycan Konstitusiyası ilə və ümumiyyətlə beynəlxalq praktikada insan hüququ azadlıqların əsas komponentlərindən biri də bərabərlik prinsipidir. Bərabərlik prinsipindən söhbət açırıqsa, baxın, təbii ki, kişi və qadın arasında da bu həm məsuliyyət, həm öhdəlik, həm də hüquq bərabərliyi təmin edilməlidir. Bu hüquq bərabərliyinin və məsuliyyət bərabərliyinin təmin edilməsi istiqamətində atılan addımdır. Yəni, burada təkcə hüquqdan söhbət getmir. Əgər atalıq məsuliyyətindən söhbət gedirsə, bu artıq dünyaya gələn uşaq üçün həm də atanın digər istiqamətlərdə, yəni faktiki olaraq məsuliyyət və öhdəlik daşıması anlamına gəlir. Bu həm də ailənin formalaşması prosesində də sosial baxımdan çox mühüm addımlardan biridir. Bəlli olduğu kimi, ata mütəmadi olaraq işdə olursa və yalnız kiçik yaşlardan, yəni uşağın şuurunun formalaşması prosesində əgər yalnız ana iştirak edirsə, qənaətimə görə bu müəyyən çatların, yəni sosial çatların yaranmasına zəmin yarada bilər ki, bu da həm də bu aspektdən mühüm addım kimi qiymətləndirilməlidir. Çox sağ olun Elçin müəllim, təşəkkür edirik sizə. Elçin müəllim çox maraqlı bir ifadə işlətdi burada. Atalıq məzuniyyəti və atalıq məsuliyyəti. Yəni bu iki məqam birgə addımlamalıdır burada.